Mən əvvəl insanların mənə mənfi təsir edən sözləri ilə özümə kompleks yaradırdım. Təbii ki, bir çoxları kimi. Və düşünürdüm ki, bu hər zaman belə davam edəcək. Lakin mən artıq 2 il əvvəl insanların məni kompleksi salan mənfi fikirlərindən azad oldum. Mən indi azad, kompleksiz, yaşadığı anın dadını çıxaran insanam. Artıq mən dəyişmişəm və həyata başqalarının gözləri deyil, öz gözlərimlə baxıram. Mən xoşbəxtəm, heç vaxt deməyin.